Dükkanın hamısında asfaltlanma gedib, hər bir yerdə. Amma bizim kəndə çatanda bələdiyyə yolu abadlaşdırmalıdır. Ucar rayonu Yuxarı Şilvənd kənd sakini Novruzov Şöhrət kəndlərindəki yol problemindən şikayətçidir. Şikayətçi rayonun az qala bütün kəndlərinin məktəb və digər lazımlı ara yollarının asfaltlandığını, lakin təkcə Yuxarı Şilvənd kəndinin bu məsələdə kənarda qaldığını bildirir. Salam axşamınız xeyir. Mən Novruzov Şöhrət Ataşıoğluyam. Ucar rayonu Yuxarı Şilvənd kəndində yaşayıram. Abadlıq işləri gedir, o cümlədən də Ucar rayonunda. Ucar rayonunda bütün kətlərdə ara yollar asfaltlanılıb. Lakin bizim kəndə çata gələndə bir baş yol asfaltlanılır və qeyri məktəb yolları, başqa yollar asfaltlanılır. Yağın ki, Ucar rayonunun icra başçısına, mən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə və xanım Meyri bana məktub göndərmişəm. Onlar da məktubun may ayının əvvəllərində mənə məktub gəlib, Ucar rayon icra başçısı bildirir ki, cənab Mənsur Məmmədov, bildirir ki, sizin ərzinizə cavab olaraq Ucar rayon Yuxarı Şilvənd kənd bələdiyyəsinin arayışına əsasən biz verib ki, həmin o yollar Ucar rayon Yuxarı Şilvənd bələdiyyəsinə məxsusdur. Amma belə bir sual olur. Ucar rayonun bütün kəndlərində ara yolları, asfaltlar bələdiyyənin balansında olduğu halda hamısında asfaltlanma gedib hər bir yerdə. Amma bizim kəndə çatanda bələdiyyə yolu abadlaşdırmalıdır. Ucar rayon icra başçısı Mənsur Məmmədov yaxşı bilir ki, bələdiyyənin heç bir funksiyası yoxdur və heç bir maliyyə yardımı da yoxdur ki, o yolu asfaltlayaq. Yəni, bizə məmur vətəndaş əlçatmamazlığıdır. Bax, biz yazırıq, göndərirlər bura, burada da bu cür. Başa, yəni, məmur vətəndaşın arasında böyük bir əlçatmamazlıq var və məsələdə problem budur. Əsəl çövrü həll olunması barədə, çox diqqətinizə çox sağ olun. Siz əgər bildirərsiniz, məsləhət bilərsiniz, sizə həmin yola çəkib, bu cəmaatların fikrin rəyini sizə göndərərik. Şıxlandırarsınız. Əvvəlcədən sizə minnətdarlığımızı bildiririk.